Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi qazi və şəhid ailələri üçün yaradılan kiçik təsərrüfatlarla əyani tanışlıq üçün media tur təşkil edib. Jurnalistlər Gəncə şəhərində və Göygöl rayonunda yaradılan kiçik təsərrüfatlarla tanış olublar. Olaraq 44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin, qazilərimizin sosial dəstəklə təminatı tədbirləri barədə məlumat verilib. Bildirilib ki, post-müharibə dövründə 5320 nəfər üçün özünü məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. 2000 ədək şəxs münasib işlərlə təmin edilib. Şəhid ailəsi üzvləri və müharibədə yaralanmış qazilərin məşğulluğuna dəstək məqsədi ilə cari ilin 10 iyunundan başlanan məşğulluq marafonuna 527 işə götürən qoşulub. 2747 vakansiya təqdim edilib ki, həmin vakansiyalar üzrə artıq 801 şəhid ailəsi üzvü və qazi işlə təmin olunub. Ümumilikdə 16 minə yaxın şəxsin özünü məşğulluq proqramına cəlb olunması nəzərdə tutulur və bu 16 minin içərisində isə sözsüz ki, şəhid ailəsi üzvləri və qazilərimizin say etibarilə üstünlük təşkil edəcək. Bundan başqa vətəndaşların özünü məşğulluq proqramı çərçivəsində 41 istiqamət üzrə vətəndaşlara aktivlər, zərflər təqdim olunur və onlar öz kiçik bizneslərini yaradırlar. Bugün biz mediatur çərçivəsində Gəncə, Göygöl və Samux rayonunda aktivlərlə təmin olunmuş şəhid ailəsi üzvlərimizi və qazilərimizi ziyarət etdik. Onların aktivlərdən necə yararlanması, onlara faydalı olub-olmamasını öz gözlərimizlə sizinlə bir yerdə müşahidə etdik və qeyd edelim ki, bu məşğulluq tədbirləri təkcə özün məşğulluq proqramı ilə yekunlaşmır. Eyni zamanda şəhid ailəsi üzvləri və qazilərimizin digər aktiv məşğulluq tədbirlərinə cəlb olunması da həyata keçirilir. Media nümayəndələri əvvəlcə şəhid Samir Abdullayevin atası İlham Abdullayev üçün yaradılmış təsərrüfatla tanış olublar. O, post-müharibə dövründə özünü məşğulluq proqramına cəlb olunaraq, proqramın dəstəyi ilə dəmirçilik fəaliyyəti üzrə avadanlıqlarla təmin olunaraq istehsal sahəsini qurub. Məşğulluq idarəsindən də gəlmişdilər və müəyyən təkliflər elədilər. Yəni bildikdən sonra ki, mən ustayam, mənim avadanlıqlarım da istismara yararsız idi. Yeni avadanlıqlarla təmin etdilər. Həmən avadanlıqlarla mən ailəm üçün çörək pulu qazandım. Şəhid Elvi Məmmədzadənin atası İlham Məmmədzadə isə proqram vasitəsilə arıçılıq sahəsində öz təsərrüfatını yaradıb. Dövlətə müraciət etdim. Xaliq müəllim sağ olsun, yerli Əmək və Məşğulluq İdarəsi bizi məni arı ilə təmin elədi. 20 dənə arı ailəsi verdilər. Və bu arı ailəsini vermək də əlbəttə ki, qayğının bir növüdür. Bu gün üçün mən demək olar ki, iş saatlarımın çoxunu bu arı ilə məşğul oluram. Vətən müharibəsi qazisi Samir Hüseynovun atası üçün də kiçik biznes yaradılıb. Məşğulluq İdarəsinə müraciət elədim ki, köməkli eləsin, avadanlıq versin. Qapı pəncərə düzəltmək üçün avadanlıqlar versin ki, həm öz maddi vəziyyətimizi, həm də uşaqların maddi vəziyyətini nəzərə alaraq işləyək, dolanaq, yaxşı dolanaq. Mənim müraciətim məşğulluq idarəsi tez yerinə yetirdi. Qapı pəncərə düzəltmək üçün avadanlığı verdi. Bugünə şükür, avadanlıq işləyir. Qeyd edək ki, Gəncə və Göygöl şəhəri üzrə cari il əhalinin həssas qruplarına daxil 700-dən artıq şəxs özünü məşğulluq proqramına cəlb edilib.